Peşə təhsili mərkəzinin binası 500 tələbə üçün nəzərdə tutulub. Burada 23 tədris otağı, 13 laboratoriya, 2 idman zalı və digər otaqlar mövcuddur. Təhsil proqramı beynəlxalq təcrübə nəzərə alınmaqla hazırlanıb. Tədris prosesinə elə Sumqayıt Kimya Sənaye Parkının rezidentlərinin mütəxəssisləri cəlb olunub. Tələbələrin ixtisas fənləri üzrə dərslərinin 80% də müəssisələrdə keçiriləcək. Onların fəaliyyətinin əsas hissələrindən biri də məhz bu olmalı. İnvestisiyaları cəlb etmək, iş yerlərini yaratmaq və eyni zamanda rayonda və şəhərlərdə gedən işlərə təkan vermək. Mən demişəm ki, Sumqayıt bugün Əngi Azərbaycanın, Cənubi Qafqazın ikinci böyük sənaye mərkəzi. Və Sumqayıtın potensialı daha da güclənir və bu il burada Şüşə istehsalı zavodu da fəaliyyətə başlayacaq. Burada böyük investisiyalar qoyulub və bizi Şüşə ilə təmin edəcəkdir. Tikinti işləri, baxmayaraq indi pandemiyaya görə bir qədər tənəzzülə uğrayıb tikinti sektoru, amma o bərpa edilir və ediləcək. Ona görə biz özümüzü yerli şüşələrlə təmin edəcək. Burada böyük nailiyyətdir. Nə qədər mümkünsə, biz daxili tələbatı yerli məhsullar hesabını təmin etməliyik və burada Sumqayıt şəhərinin və xüsusilə Kimya Sənaye Parkının xüsusi rolu var. Çünki biz son illərdə böyük dərəcədə bu işləri görməklə buna müvəffəq olmuşuq. İndi əsas işimiz ondan ibarətdir ki, baxmalıyıq, haradakı bizdə İdxaldan asıllıq daha böyüktür və bunu əvəzləmək mümkündürsə, bunun üçün xam mal varsa, yaxud da ki, texniki, iqtisadi əsaslandırma buna imkan verirsə, mütləq bu sahələrə böyük diqqət göstərilməlidir. Həm belə bir təşəbbüs göstərən şirkətlərə rezident statusu verilməlidir, eyni zamanda dövlət tərəfindən onlara köməklik göstərilməlidir, düzəkli kreditlər onlara verilməlidir. Ki biz maksimum dərəcədə özümüzü idxaldan asılılığımızı azaldaq. Çünki hər bir ölkə buna çalışır və xüsusilə əhalisi artan ölkə Azərbaycan buna mütləq çalışmalıdır. Təbii ki, indi bizim nə vaxtsa neft yataqlarımız tükənəcək. Düzdür, yeni neft yataqlarının İstismarına biz yaxın müddətdə başlayacağıq, həm qaz, həm neft. Ona görə çalışacağıq ki, hasilat səviyyəsi sabit olaraq qalsın. Ancaq bizim əsas gəlir mənbəyimiz olan Azərçıraq Günəşli yatağında təbii tənəzzül də qaçılmazdır. Və biz bu boşluğu təmin etməliyik məhz qeyri neft sektoru hesabına. Tədiyə balansını müsbət səviyyədə saxlamaq üçün əlbəttə ki, bizə çox keyfiyyətli, ixrac yönümlü valyuta gətirən müəssisələr lazımdır. Çünki bugün tədiyə balansımızın müsbət səviyyədə saxlanmasının əsas səbəbi neft-qaz amilidir. Amma biz çalışmalıyıq ki, bu amili kənara qoymaqla biz ixrac-idxal əməliyyatlarında həmişə müsbət saldoya malik olaq. Ona görə ixrac yönümlü və idxalı əvəzləyə biləcək istehsalat sahələri mütləq yaradılmalıdır. Burada siqaret fabriki fəaliyyətə başlayıb və artıq statistikada görürük ki, nə qədər artıq idxaldan asılılıq azalıbdır. Elədir? Çünki biz bu fabrik işə düşənə qədər daha çox
ithaldan asılıdır. Biz 300 milyon manata qənaət eləmişik. Və eyni zamanda bu fabrikin inkişaf potensialı da var. Mən fabrikin açılışında demişdim ki, çalışın ikinci, üçüncü xətləri də qurun ki, istehsalat artsın və biz bu məhsulu ixrac edə bilək. O vaxtı demişdim ki, mən elə onu istəyirəm ki, bu məhsulun hamısı ixraca getsin. Azərbaycanda heç kim siqaret çəkməsin və daxili tələbat olmasın. Amma əlbəttə ki, bu mümkün deyil. Ancaq buna çalışmalıyıq. O cümlədən təbliğat işlərimizi elə qurmalıyıq. Ondan sonra qadağalar təbii ki, qüvvəyə minibdir. Ona görə bu fabrik gələcəkdə sırf ixrac yönümlü müəssisə kimi mən görürəm və belə misallar çox gətirmək olar. Bizim indi tütün istehsalımız var, var. Keyfiyyətli, deməli, avadanlığımız var, var. Və mən deyirdim ki, nə üçün bəzi ölkələr bizə ixrac edir? O ölkələr ki, orada tütün istehsalı yoxdur. Onlar xaricdən alırlar və ondan sonra bunu emal edib satırlar. Düzdür. Siz də bilirsiniz ki, siqaret istehsalında biz xarici tütündən də asılıyıq. Ancaq məsələ qoyulub ki, yerli tütünçülərdən də məhsul alınsın və beləliklə kənd təsərrüfatına da təkan verilsin. Buna görə Sumqayıt Kimya Sənaye Parkının timsalında bugün biz yeniləşən, güclənən Azərbaycanı görürük. Xüsusilə yada salmalıyıq ki, bu ərazidə nələr olub, hansı vəziyyətdə idi bu ərazi, biz bu qərarı verəndə. Böyle çürümüş, dağılmış fəaliyyəti başa vuran məsələlər həm ekoloji fəlakət zonası idi, həm də ki, istifadəsiz qalan torpaqlar idi. İndi isə burada yüzlərlə hektar sahədə sənaye parkı qurulubdur. Nə qədər idi sahəsi? Toplam ərazisi 508 hektardır. 508. Bəli, və hal-hazırda genişlənəcək yəni. 2-3 ildə tam dolacaq. Dinamika ilə geçsək, bəli, yaxın 2-3 ildə tam dolacaq. Ona görə yeni ərazilər lazımdır. Burada Sumqayıtın ətrafında belə ərazilər çoxdur. Oray üçün də siz bəlkə indidən artıq plan işləyib tərtib biləyəsiniz ki, o yerlərin təmizlənməsi, kommunikasiyaların gətirilməsi və digər lazım məsələlər ki, bu iş dayanmasın. Çünki ölkəmizə maraq artır. Xarici investorlar bunu göstərirlər, yerli investorları da mən istiqamətləndirmişəm ki, Azərbaycana pul qoysunlar və beləliklə burada inkişaf o qədər sürətli olmalıdır ki, həm işsizlik aşağı səviyyədə olsun, həm ithaldan asıllıq minimuma endirilsin, həm də ixrac qabiliyyətli məhsullar burada istehsal olunsun. Cənab Prezident, biz sizin çağırışınıza artıq reaksiyanı alırıq sahibkarlardan. Həm Azərbaycanda fəaliyyət göstərən iş adamları, həm də ki, ölkəmizin kənarında fəaliyyət göstərən iş adamları. Ona baxmayaraq ki, biz mövcud hələ ki, karantin dövründə yaşayırıq, amma əlaqə saxlanılıb müraciətlər var və mən güman edirəm ki, növbəti bir il ərzində bu çağırışında real nəticələrin barədə sizə məlum edilir. Çox yaxşı, çox yaxşı. Eyni zamanda, əlbəttə ki, xaricdə yaşayan azərbaycanlı iş adamlarına da mən müraciət edirdim bu həmən o çıxışda ki, onlar da Azərbaycana gəlib vəsait qoysunlar. Azərbaycan onların vətənidir və hər zaman onlar Azərbaycanın dəstəyini görürlər və güclü Azərbaycan onların da gücünü artırır. Ona görə azərbaycanlılar müxtəlif ölkələrdə iqtisadi, kommersiya, biznes sahəsində böyük uğurlar əldə ediblər və onlar da öz vətəninə vəsait qoymalıdırlar, öz vətəni ilə əlaqələri daim saxlamalıdırlar, öz uşaqlarını Azərbaycan dəyərləri əsasında tərbiyə etməlidirlər, milli ruhda tərbiyə etməlidirlər ki, onların uşaqları həm Azərbaycan dilini bilsinlər, həm də bizim milli dəyərlərimizi yaşatsınlar. Buna görə əgər bax, bütün bu amilləri biz düzgün istiqamətə səfərbər edə bilsək, onda Azərbaycana investisiya axını dayanmayacaq. Bizim də əsas məqsədimiz budur.
xüsusilə dünyada yaşanan böhran, pandemiya nəticəsində dərinləşən böhran əlbəttə ki, bir çox şirkətlərə mənfi təsir göstərib. Ancaq məhz bu şəraitdə biz elə addımlar atmalıyıq ki, post-pandemiya dövrünə ən hazırlıqlı ölkələr sırasında olan ölkə olaq və dərhal vaxt itirmədən yeni inkişaf dinamikasına sahib olaq. Qeyd etdiyim kimi, indi Sənaye Parkının gələcək inkişafı ilə bağlı təkliflər hazırlayın, yerləri seçin. Çünki yenə də deyirəm, belə templə ki biz gedirik, iki işlə bütün bu yerlərdə olacaq və 508 hektarda yer qalmayacaq. Ona görə baxın, harada biz bunu davam etdirə bilərik. İndi şərt deyir ki, buna bitişik olsun. Bu, bundan bir qədər kənarda ola bilər, amma əsas odur ki, rezident statusu veriləcəkdir bu yerə və təmizlik işləri, kommunikasiya işləri bəlkə də hələ bu ildən də başlamaq olur. Vaxt girmədən, çünki bu da vaxt aparacaq. Çünki buranı biz o vaxt təmizləyəndə haradasa bir il vaxt yəni buna lazım olur. Həm təmizləmə, ondan sonra kommunikasiyalar. Ona görə bəlkə ilin sonuna qədər müəyyən indi vəsait də ayrıla bilər ki, yeni seçilmiş yerdə biz bu işləri görək ki, növbəti investorlar artıq maraq göstərəndə vaxt itirməsin. Suraxanadakı 154 nömrəli məktəb öz məzunu milli qəhrəman Albert Aqarunovun adını daşıyır. Həyat yolu hər gənc üçün nümunə ola biləcək cəsur tankçının girişdəki büstünün yanında artıq şagirdləri müasir təhsil tələblərinə cavab verən tamamilə yenilənmiş məktəb gözləyir. Məktəbin ilkin binası 1936-cı ildə inşa edilmişdi. 22 sinif otağından ibarət əvvəlki məktəb 460 şagird yerli idi. Təhsil ocağının binası yararsız vəziyyətdə olduğundan sökülərək yenisi ilə əvəzlənib. Artıq 960 şagirdi qəbul edə biləcək məktəb 58 sinif otağından ibarətdir. Yeni binada sinif otaqları ilə yanaşı kimya, fizika laboratoriyaları, informatika kabineti, kitabxana, bufet, idman zalı və digər zəruri otaqlar var. Məktəbdə şagirdlərin təlim tərbiyəsi ilə 52 nəfərlik pedaqoji heyət məşğul olacaq. Dövlət başçısı həmçinin Murtuza Muxtarov adına parkın açılışını da etdi. Əmircan qəsəbəsi Cabir Əliyev küçəsində yerləşən bu ərazidə əvvəllər 7 qoç parkı yerləşirdi. Uzun illər baxımsız qaldığından xarabalığa çevrilmişdi. Yerli sakinlərin müraciəti qısa zamanda cavablandırıldı. Heydər Əliyev fondunun dəstəyi ilə aparılan geniş miqyaslı işlər nəticəsində parkın görkəmi tam dəyişib.